Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəmzadə və verilişimizin bugünkü qonağı 101 saylı Göygöl Daşkəsən Seçki Dairəsindən deputat və namizəd Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyevdir. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Hafiz bəy, xoş gördük. Xoş gününüz olsun. Necəsiz? Çox əla. Seçki kampaniyanız necə gedir? Seçki kampaniyam çox yüksək səviyyədə gedir. Yəni Göygöl Daşkəsən cəmaəti, sizi inandırım, o hansı kəndə ayağımı basıramsa, çoxsu qurban kəsir, çoxsu mənim adımı, məsələn, o qədər o televizorlarda məni görüblər ki, özümü görməkdən ötəri çox böyük belə fəxrlə gəlirlər. Yəni, bəzən mənə deyirlər ki, Həsməm, sənin əziyyət çəkib gəlməyə ehtiyac yoxdur, biz səni tanıyırıq, bu xalqın bir qeyrətdir, sözünü deyən, haqqın, ədalətin yanında olan bir insan kimi tanıyırıq, sənin bu dövlətçiliyə olan xidmətini bütün xalq bilir, dünya bilir. Bu baxımdan özümü çox xoşbəxt hiss edirəm ki, xalqım mənim qədrimi bilir və ona görə də xanlar cəmaatı, xanlar ona görə deyirəm ki, təzə adı dəyişdirilibdir. Göygöl cəmaatı, Daşkəsən cəmaatı çox yüksək səviyyədə. Sizi inandırım, mən bəlkə də belə təsəvvür eləmirdim. Yəni bunu bütün rayonun hansı küçəsinə girsən, ancaq məndən danışırlar. Elə bil millət görmək istəyir. Hafiz Hacıyev, görək, televizordakı Hafiz Hacıyevlə təbii Hafiz Hacıyevin arasında nə fərq var? Yəni, bu baxımdan mən çox xoşbəxtəm ki, mənim millətim, mənim qədrim bilir. İndi bəzilərin, əlbəttə ki, müəyyən dairələr bilmədiyinə baxma. Əsas xalqdır, xalq da bizi çox istəyir və sizi əmin edim ki, bugün real cəmaatın, Göygöl cəmaatın, Daşkəsən cəmaatının 100%, 80%, 90% mənə ses verməkdən ötəri və bugün elə belə, gündə elə deyirlər ki, biz artıq səsimizi vermişik. Yəni, bu çox sevindiricidir. Ona görə də bütün kətlərdə böyük görüşlərim keçirilibdir. Hər bir evdə görüşlərim olubdur. Gənclərlə görüşüm olubdur. Mediada bu artıq Facebook səhifələrində yayılıbdır. Bizim saytlarımızda yayılıbdır. Yəni, mən fəxr edirəm ki, Müasir Müsavat Partiyasının sədri 4 dəfə prezidentdən o namizəd olmuş Hafiz Hacıyevə bu qədər hörmət var, bu qədər ona belə deyək, xalq tərəfindən məhəbbət var. Nəinki hələ mən Daşkəsən Göygölü, Gəncəbasardan insanlar gəlir, Samuqdan gəlirlər, Ağstafadan, Tavuzdan gəlirlər. Dərdlərini deyirlər ki, Həsəm əlim, bizim dərdimizə ələc eləyən sən olubsan. Elə bu məqamda sual verim. Düzdür, sevgilərini, rəğbətlərini bildirirlər, amma eyni zamanda yəqin ki, şikayətlərini də bildirirlər. Bakıda əsasən, belə deyim, ümumi respublika üzrə problemlər eyni də olsa, biz bilirik ki, regionlarda vəziyyət daha acınacalıdır. Sakinlər görüşəndə sizlə ən çox hansı problemlərdir? Ən çox məmur özbaşınalığından, ən çox məmurlar onların incitməsindən, onların qayğılarına qalmamasından, məmurlar onları saymamasından, onların, məsələn, inanırsam ki, elə yerlər var, elə kətlər var ki, bugün hələ burada qaz yoxdur. Məsələn, Yeni Zodda, Zurnabad kəndində qaz yoxdur, Tolalarda qaz yoxdur, su yoxdur. Yəni, bilsən nətərdir, bu millət bizim millət, bu xalq bizim xalqdır. Ona görə də bilsən nətərdir, rüşvətdən, deyirlər ki, hara gedirik bizdən rüşvət alırlar. Hara gedirik bizdən pul istəyirlər. Şikayətlərimizə baxan yoxdur. Məsələn, mən orada olduğum devirdə hardasa bir 12-13 min belə deyək, insan telegrama vurublar. Yəni bu mənim aponentimin ünvanına ki, ya bu budur, bu yuvanın quşudur. Məsələn, orada bir dənə də Yeni Azərbaycan Partiyasının Şət Mirbəşiroğlu. Ondan telegrama vururlar. Çox təəssüf keçirirəm ki, onu da qaytarırlar, göndərirlər rayona, rayon umumi şöbəsində qalır. Cəmaət mənim üstümə tökür ki, axı biz bu qədər pul veririk, gedirik, bizi qəbul edən yoxdur, biz dərdimizi kimə deyək? Yəni, bu dərəcədə bir biabırçılıq olmaz. Yəni, xalqı incidən çox məsələ. Çox təəssüf ki, mənim hörmətli əziz qardaşım, Prezident İlham Əliyevin o hansı ki deyir ki, xalqın xidmətçisi olmalısan, xalqla işləməlisiniz, heç az işləmir. Heç az işləmir. Bu, real məsələdir. Hə, gizlətmək lazımsa, gəlin, hər şeyi gizlədək, hər şey yaxşıdır, əladır, üstünü basıraq. Elə deyil axı yaxşı. Ona görə də bu baxımdan cəmaat elə bil
bir acdır, həqiqətən acıdır. Cəmaat bir düzgün adama, cəsarətli adama ehtiyacı var. İndi biz də qoymurlar, imkan vermirlər ki, xalqımızın dərdinə qalaq, millətimizin dərdinə qalaq, dövlətimizin dərdinə qalaq, dövlət başçının ətrafında sıx birləşək, onu müdafiə eləyək. Yəni, sən çox ciddi belə deyək də, qüvvələr var ki, çalışırlar ki, bütün ölkəni qarışdırsınlar. Açıq deməli lazım, prezident yazı nə eləməli? Prezident tək bir adamdır. Prezident deyir, prezidentə dediklərini eləyirlərmi? Eləmirlər. Hazır bəy, ölkə başçısı Davos'da bir açıqlama verdi və hamıya bildirdi ki, hamının seçkiləri geçsin və mübarizə aparsın. Amma biz də sosial şəbəkədə görürük ki, bəzi keçmiş deputatlar yaxınlaşırlar xalqa və xalqın çox hiddətinə səbəb olur və hətta belə deyək, ərazidən qovulan keçmiş deputatlar da var. Məsələn, Çingiz Qənizadə bu günlərdə seçicilərlə görüşəndə ona qarşı çox aqresiv yanaşdı seçicilər. Sizcə bunun nəyin nəticəsidir? Bilirsiniz necədir? Sifarişlə seçilən deputat o cür olmalıdır. Yəni, bir sənət edir, 5 ildə, ben də baxıram. Bir o deyir, bir Fətəliyeva var, Sevinç Fətəliyeva da zıx kəndinə getmişdi. O zıxı elə üzü qara olsun. O, bu, yaxşı, o xanım orada onu biabır elədilər. Və yaxud da ki, mənim, belə deyək, həm yerlim, başqa bir rayonda deputatdır, orada onu təhqir elədilər. Yəni, bir sənət edir, millət artıq o millət deyil. Biz 80-ci illərdə, 90-cı illərdəki xalq deyil. Xalq qalibdir. Xalq həqiqəti istəyir. Xalq niyə Hafsacıyevi sevir? Hafsacıyev həqiqəti deyir. Hafsacıyev o buynuzlularla, o xalqın malını, qanını soranlarla mübarizə aparır. Ya Məmmədovla mübarizə apardıq, o günə qoyduq. Səliminlə o günə qoyduq. Fazilini o günə qoyduq. Hacı balaları o günə getdi. Əlləri o günə getdi. Hafsacıyev nə deyir? Hafsacıyev prezidentin müdafiəsinə qalxır da, canını qoyur. İndi həmin adamlar da mənə qarşı da axı. İndi bu baxımdan, yəni çox pis baxıram mən. Nəyə ehtiyac var axı? Əl olmasın, qoy vəli olsun. Burada nə mənası var? Səndən ötəri nə mənası var? Parlamentdə orada vətənini sevən insanlardır, qolsunlar da seçilsinlər. Yəni, bu baxımdan. Məsələn, indi mən bizim müavinlərin, bizdən birisi ki, partiyadan 5 nəfər namizədliyi qeydə alınıqda. Artıq mübarizə, siyasi mübarizə aparırlar. Məsələn, Balakəndə bizim keçmiş prokuror işçisi olubdur, çox hörmətli bir adamdır. Özü də Medvedevlə tələbə yoldaşı olub, Rusiyada böyük rayonların prokuroru olubdur. Pensiyadadır, bizim də hüquq məsələləri üzrə müavindir. Balakəndən verib, özü də Balakəndidir. Yaxşı aparıb orada keçmişdə Nəsimi rayonunu dağdan adı yadımdan çıxdı, bilmirəm nə idi. Aparıb onu veriblər. O da deyir ki, mən 5 milyon vermişəm, mən seçilməliyəm. Və yaxud da ki, bizim mavinin biri burada Binəqədidə veribdir. On dairə seçim dairəsindən. Hacı Madar var. 25 ildir 82 yaşı var, 25 ildir parlamentin üzvüdür. Deyir, mən kayf almağa gəlirəm. Ay Hacı müəllim, Hacı Madar müəllim, kayf almaq barlardadır, sanolardadır, sənin axşamata eşrətlə məşğul olduğun yerlərdədir. Qoy bu millətin, bu dövlətin qayğısına qalaq, sənin nə işin var? Aparıb hər yer. Cəmaat orada onu tanıyan yoxdur. Bizim müavin mənə məruz edir ki, telefonla həmişə əlaqət yaradırıq ki, nətərdir vəziyyət, harada necədir. Hamısı mənə məruz edir ki, mən partiyanın sədri ki, mən buna məsuliyyət daşıyıram. Ki, bəs imkan vermirlər, cəmaatı aldadır. Cəmaat da onu deyir ki, neçə ildir, haradaydın? Yaxşı, bu buraxıldı. Hacı Madar da o siyahada getdi, o bir getdi. Nə ehtiyac var təzədən onları verməsi? Yaxşıdır, qalardırlar da parlamentdə. Yəni, axı ölkədəki vəziyyət bizə qarşı ermənilərin bir tərəfdən baskısı, Avropadan bir tərəfdən baskı, gördünüz artıq Azərbaycan siyasi məhbus məsələsi müzakirə edirlər, qanun qəbul edirlər, ədalətli, ədalətsiz bunu demək olmaz. Və sən ATƏT-in aralıq missiyası gördüyünüz seçkilərin çox qeyri-demokratik keçməsi, seçki müdürlüğünün olmamasını, bu bizim dövlətə lazım deyil axı. Ölkə prezidenti həyatını canlı qoyur, gedir bütün gecəsi gündüzü yoxdur. O dəfə özü dedi ki, elə gün istirahətim mənim yoxdur. O yaxşı bir söz dedi, dedi Allahınız olsun. Bunların Allahı var, nə peyğəmbərləri var. Siz də söyləyin, 5 nəfər partiyanın namizədini bir gün istəyirlər ki, hamısını saxtakarına geridə qoysunlar. Niyə? 141 min üzvü, 143 min üzvü var. 143 min üzvü olan bir partiya, 18 il tarixi olan bir partiya, rəhmətli Heydər Əliyevin vaxtı ilə məsləhətinlə yaranan bir partiya, Yusuf Ümbətov keçmiş prezident aparatının şöbə müdürü, bu Allah öndə şahiddir. Bugün də böyük vəzifədə gəlib soruşa bilərsiniz. Yaxşı, bu partiya bu qədər ögey münasibət olarmı? 4 dəfə bu partiya prezidentliyə namizəd verib. Yaxşı, mən 800 ən axırıncı seçkilərdə 834 min səs toplamışam. 8 dənə deputatın yeridir. Yaxşı, indi məni istəyir ki, aparsınlar bunlar, bir dənə gədiyə tutsunlar. Özü də Heydər, dədəsi Heydər Əliyevin şəkilini cırıbdır, Elşad.
Mirbəşiroğlu, Mirbəşir dədəsi vaxtilə Heydər Əliyev şəkilini çıxırdı. Bir Göygöl cəmaatı söyüş qoyubdu. Ölü diri namus qeyrət söyüncü qoyubdu ki, bizim Ermənistandan gələn cəmaatı o vaxtı 88-ci ildə bunun dədəsi rayona buraxdırmayıbdı. Orada qarışıqlıq düşübdü, biri yaralanıbdı, xəstəxanaya düşüb, birinin qulağını kəsiblər və ən nəhayət orada qəbristanlıqda bizim orada şəhid ölənlərimizi həmin qəbristanlıqda qoymuş basırmağa. İndi bunun oğlu 5 aydır. 5 aydır Yeni Azərbaycan Partiyasının üzvü olubdur. Bu adam ermənilərlə işbirliyində olan adamdır. Baba, bu ermənilərlə. Deməli, İlham Əliyevə ermənilər ağır söz deyəndə, karikaturası yaranda bu Sona Antoniyandır, Sarkisyan Karinadır. Bax, bunlarla hamısına arkadaş olubdur. Bunlara like elibdir. Budur, bax, erməni saytlarına çıxartdığımız. Yaxşı, buna himayədarlıq eləyən, hörmətli, belə deyək, adı nədir? Prezident aparatının təzə şöbə müdürü, Gündüz müəllimin tələbə yoldaşıdır. Gündüz müəllim, siz bilmirsiniz ki, bunun keçmişi ləkəlidir. Sizi inandırın, qoy, Göygöl cəmaatı da baxacaqdır bu verilişə. Siz inanın, bu kətlərə qorxusundan gedənmir. Dünənləri mənə dedilər, Zurnabad kəndinə gedib itlə qovalıyırlar. İtlə! Öz kəndində cəmaat deyir ki, bunun dədəsi 30 ildir Maarif şöbəsinin müdürü olubdur. Sonra həbs edildi 7 il rüşvət korrupsiya üstündə. İkinci səfər həbs edilibdir. Və axırın səfər 5 nömrəli məktəbdə direktor işləyəndə oradan qovalanıbdır. Qovalanan ərəfədə götürüb İlham Əliyevlə mənim bacım Mehriban xanımın ünvanına çox təhqiramiz fikirlər yadırıb. Oradakı müəllimlər danışır. Bunu mən demirəm, siz jurnalistsiniz, gedin orada soruşun, bunlar hamısı da gəlir. Yaxşı, bu adamı nəyə gətirirsən? İndi arvadı, Gündüz müəllimin yoldaşı mənim kətçimdir, Zoddandır, Ermənistanın Basarhisar rayonu Zod kəndidir. Düşüb Gəncə Basar zonasına Nikolay qızılı yığır. Da bu qızıl bəyənmir. Biz Nikolay qızılı aparıb verəcək, orada filan iş görəcəkdir. Yaxşı, bu dərəcədə əxlaqsızlıq olarmı? Yeni Azərbaycan Partiyası əgər Heydər Əliyevin şəkilini cıran, Heydər Əliyevin Azərbaycana gəlişinə etiraz eləyən, onun mitinqlərinə adam göndərir. Bunu mən demirəm, oradakı seçicilər mənə bu məlumatı veribdir. Və 94-cü ildə Gəncə televiziyasında Heydər Əliyevin ünvanına danışan bir adamın oğlunu bunu gətirib təzənlə deputat çıxırmaq istəyirlər. Və bu xalqın rəyi harada qalır? Yeni Azərbaycan Partiyasının, sizi inandırım, qoq xalq eşitsin, görsün, orada bir Turani var, İcra Hakimiyyətinin birinci mavinidir. Oğlu narkoman üstündə tutulub, aparıb oğlunu indi təzdəndən başqa bir kətdə, kənd sovetinin, belə deyək, rayon nümayəndəsinin mavini qoyub, bir dəfə dirişə getmir. O gün üzümə dedim orada. Özü də rüşvət xorun biri. Vaxt ilə Heydər Əliyevin əleyhinə danışanın biri. 53-cü maddə ilə bir hardasa 7-8 il bundan qabaq orada William Hacıyevin vaxtında, indi işin icra başçısı, William Hacıyev onu vəzifədən qovubdu. İndi deyir ki, mən bunu deputat eləyəcəm. Nə qayırır? O kör qoltuğunu alan kimi, heç kim onu qəbulləmir. Polisdən aparır, məktəb müəllimlərini, direktorları, bələdiyyənin sədrini, icra nümayəndəsini yığır ki, bəs belə-belə, İlham Əliyev mənə tapşırıb, Əgər də sən kimsən ki, sənə tapşırsan, cinayətkarsan, sən prezidentin səviyyəsində ki, sənin prezident qəbul etsənə tapşırıb. Hə? Sən kimsən xalqın radəsində işləyə gəlsən? Bax, bu cür hallar xalqı dövlətdən narazı salırlar. Bu cür bir abırçılıqdır. Hazır müəllim, bu məqamda bir sual verim sizə. Keçmiş, belə deyək, özünü buraxmış deputatlar yenidən namizədliklərini irəli sürüblər və onlar yenidən, belə deyim, yekdilliklə özlərinin əleyhinə səs verdiyi halda yenidən parlamentə düşmək istəyirlər və namizədliklərini irəli sürüblər. Onlar bu hərəkətini necə qiymətləndirirsiniz? Çox pis qiymətləndirir. Açığı mən sizə deyim, bu ölkə prezidentinin son vaxtlar apardığı islahatların əleyhinə getməkdir. Yəni, saymırıq da. Qardaş, sən yaxşıydınsa, oturudun da bu dövlət niyə 50 milyon pul ayırırdı, təzədən parlament seçilirdi. Çox pis baxıram. Qardaş, nə istəyirsiniz? Qoy, gənclər gəlsin, yeni qüvvələr gəlsin, partiya sədrləri orada olsun, Avropada görsün ki, bu parlamentdə heç olmasa bu seçkilərə qoşulan partiyalardan bir 10 nəfər, 15 nəfər partiyanın, belə deyək, burada sədrləri ya üzvləri olubdur. Bunun nəyi pisdir ki? Həm Avropada, həm qərbdə üzümüz ağ olar və bizim o legitimlik məsələmiz var. Bizim də dilimiz olar ki, ay Avropa, ay qərb, nə istəyirsən? Partiya demirsən, o da Habib Sacıyev, Maksim Sovet Partiyası 4 dəfə prezident namizəd olmuş. Və yaxud da filan partiyanın sədri, və yaxud da filan. Hə, nə olasdı ki bundan? Gərək bu, gedib kayfalan Hacı Madarlar otsun orada. Nəyə 82 yaşı var? Və yaxud da digərləri, yaxşıydınızsa niyə buraxırdınız? Özünüz özünüzdə dediniz ki, biz yararsızıq. Niyə buraxırdınız?
İndi nədir, nə istəyirsiniz? Axı siz baş qaxıncısınız. Millət görür sizdən nələr danışır. Özdə egoistlik elini bircəcə də çoxsa görüşə getmir. Bax, yaxşı o Semiz Fətəliyevin o nə biabırçılığı idi o zığda, ha? O xalq nə deyir? Axı bunu prezidentə çatdıran lazımdır. Sizi inandırım, elə namizəd var, prezident onun haqqında məlumatı yoxdur. Məsələn, prezidentin şəxsən məlumatı yoxdur ki, onun dədəsinin şəkilini Cıranın oğlunu Yaşad Nirbəşiroğlunu gətirib parlamentə sırırlar. Xəbəri yoxdur. Açıq mən sizə deyim, xəbəri yoxdur. Məndə ciddi məlumatlar var ki, xəbəri yoxdur. Qoy, indi sizin televiziya vasitəsində xəbər tutsun. Demir ki, mən xalq mənə məlumat verir. Verirəm də, qardaşım məlumatları verir də. Verdiyim hamısı yalan çıxdı. Ziya haqqında verdiyim yalan çıxdı. Səlim Müslüm haqqında verdiyim yalan çıxdı. Fazil haqqında verdiyim yalan çıxdı. Keçmiş Milli Təhlükəsizlik haqqında verdiyim yalan çıxdı. Hansı yalan çıxdı? Mən qalmışam ortada. Mən düşman olmuşam, öz keçmiş əqidə yoldaşlarımla, keçmişdə nə nazir olmuşam, o dəstədə olan insanlarla, onların nə ölüsünü yerinə gedə bilirəm, nə qoymurlar, nə dirisini yerinə gedə qoymurlar. Yaxşı, nə istəyirsiniz məndən? 30 ildir canımı qoymuşam sizin yolunuzda. Mən Heydər Əliyev rəhmətli Moskvada, politikada çıxandan sonra evinə gedəndə, Andropovun alt üstü olan evinə gedəndə, İskar qəzetinin arxasında, bu indiki, bu əyəğini yerə döyənlər haradaydı? Onda Mirbəşir telegramalar vurdururdu. Onda Mirbəşirin oğlu haradaydı? Gündüz haradaydı? Haradaydı? Yaxşı, bilin, kimin vasitəsindən gəlib giribsiniz? Siz kimsiniz axı? Kimsiniz siz ölkədə parlament? Siz bilmirsiniz ki, Hafiz Hacıyev kimi bir kit 820 min, 50 min, 1 milyon səs toplayan 4 dəfə prezidentin namizəd Hafiz Hacıyev gedib öz dədə-baba yurdunu, öz xalqının arasına. Bilmirsiniz, gedin bir rəy soruq keçirin. Bir qulağınızı açın, eşidin. O qızıl yığan arvadına deyilən ki, orada nə danışırlar? Onu sənə desinlər, sən də düzünü çatdır. Bu, biabırçılıqdır. Digərləri özlərinin əmiz uşaqlarını aparırlar, əmiz qohumlarını. Tək dairədən verirlər, niyə? Harada yazılır? Vəzifədə sizin olsun, ondan sonra deputatlıq da sizin olsun, ölkəni talamaq da sizin olsun, villalar da sizin olsun, xaricdə. Bə, biz nə qayraq? Biz nə eləyək? Biz sual verirəm, biz nə qayraq? Ona görə də bir sənətərdir. Bu, 143 minlik müasir Müsavat Partiyasının arının o pətəyinə çöp uzadırlar ki, bunları qalxsınlar, belə eləməyim, baha başa gələr. Yeni Azərbaycan Partiyasının üzvləri, hörmətli Siyavuş müəllim, necə olurdu ki, mənə tez elə şeylər var, mən gəri açam, deyəm, zəqqaz verirdin ki, tez bunu belə elə. İndi harada gizlənibsən, niyə mənim telefonuma cavab vermirsən? Niyə cavab vermirsən? Siz aparıb prezidentə niyə məruz eləmirsiniz ki, bu rəhmətli Ulu Öndər Heydər Əliyev bizim milli liderimizin şəklini bunun dədəsi yandırıb çırıbdı. Bunun tələbə yoldaşı gündüz yatırıb bunu sırıyır. Gündüzün dədəsi xanlarda sanepistansiyanın direktoruydu. 10 manat alırdı, 20 manat alırdı hacı, Qazaqdandı. Nə olubdu, nə iman mətatda olubdu? Hafiz Hacıyev canlı qoanda, Hafiz Hacıyevi bu 4 dəfə prezident, 2003-cü ildə yalvarışırdınız. Nə oldu? Siz istəyirsiniz ki, bütün xalqı bu 143 minlik üzvü olan bir partiyanı dövlətin əleyhinə qaldırasınız. Hələ nə qədər onun başında Hafiz Hacıyev durur, imkan verməyəcək ki, onun qardaşının əleyhinə nəsə bir iş görsünlər. Bu mümkün olan söhbət deyil. Artıq partiya bir dənə yer vermək istəmirlər. Bu parlament partiyası olsun da. Necə olur ki, Tahir Kərimli nətər olurdu ki, durub həmin tarixi faktlar durur. Özümü yandıracağım, öldürəcəm, Heydər Əliyev bura yazsın. Nətər olur ki, onun iki, bir özüdür, bir partiyasında onun partiyası parlament partiyası olur. Mənim partiyam parlamentə düşə bilmir. Harda yazılıbdır? Hafiz Hacıyev canını qoandı İlham Əliyevin yolunda. Siz harda qırılmışdınız? Hı? Harda qırılmışdınız? İndi mənlə oynamayın. Mənlə oynayan Xeyir Tapifdir. Təzədən mənim yaşımın o devri deyil. Bu partiya o partiyalardan deyil, əldə qayırma partiyalardan deyil. 18 illin partiyası hal-hazırda apardığı nümayəndələrinin, nöbdətdən namizəd olanların yerlərdə apardığı təbliğat təşviqatları siz görmürsünüzsə, gözləriniz kördür. Hafiz bəy, ölkə başçısı dediyim kimi Davosda çıxış edib və hamını təmiz mübarizəyə səsləyir və qalib ən çox belə deyək, xalq tərəfindən sevilən olacağını bildirir. Eyni zamanda prezident aparatından da bu tip açıqlama verilir. Amma həmin vaxtda da sosial şəbəkələrdə hazır deputatların hazır siyasi dərc olunur. Sizcə bu təxribatdır, yoxsa saxtakarlığa bir anonsdur? Qətiyyən. Onun verdiyi faktların hamısı həqiqətdir. Siz inanırsınızmı ki? Ola bilər orada 3-4 nəfər, 5 nəfər, 10 nəfər. Bu yaxşı, bu Həsənov Cəmillə bu prezident aparatının nə əlaqəsi var? Nə əlaqəsi var? Deməli, burada İlham Əliyevə xəyanət edən qüvvələrin hamısı o tərəfindən bir əlbir olublar, başlayırlar bu işləri görməyə. Yəni, bir sənətərdir, bu siyahalar həməşə çıxır. Gəlin, onun siyahını pozaq. Gəlin, onun əleyhinə gedək, əksinə gedək. Onda nətər olar? Bunu kim etməlidir?
Onu dövləti, bu xalq eləməlidir. Dövlət başçısı çağırmalıdır, qoymalıdır ortaya ki, sənin nə ixtiyarın var Xanlar Göygöl rayonu yapın sədri, ki, deyirsən ki, İlham Əliyevlə mən görüşdüm, Turani deyir. Getdim, görüşdüm, dedi ki, Əşət Mirbə, axı, prezident bu sözü deməyibdir. Mən deyirəm, ay canan prezident, mənim əziz qardaşım, çağır Tatar oğlunun nətərcək qolu bağlı gətirdirdin, yapın sədrini Ağustafadan. Çağırdı, saldırdı ki, benim yuxarı badvanlı qoy orada mələsin. Oğlu da narkomanda özləki vaxtı ilə 53-cü maddə ilə William Hacıyevin əmrindən qovalanıbdır. Heydər Əliyevə təhqir etdiyinə görə. Mən yalan deyirəm, sənin nümayəndəndir, imişildə oturubdur, çağır. Əgər yalan deyirəmsə, qoy desin. Bilən müəllim Heydər Əliyevi istədiyindən, ona çox fanatikdir, indiki prezidentə də çox fanatikdir. Bizim nəslimiz ümumiyyətlə fanatikdir. Amma bizim nəsli istəyirlər ki, indi düşman eləsinlər. Buna da mən yol verəmmərəm. Onda hardaydılar? İndi, və yaxud da prezident rayona gəlsən. Məsələn, bizim şeydə, Balakanda prokurora bizim namizədə deyirlər ki, artıq adı bilmirəm, yadım Nəsib. Nəsib keçmiş. Nəsib 5 milyon verib də artıq bu seçilir. Bizim rayona gedən oradakı nümayəndə yerli də adamdır, prokuror işləyir. Gedirlər məktəblərə, onun görüşünə gedən adamları qapını bağlayırlar ki, məktəbə heç kim getməsin oraya. Artıq Nəsib seçilibdir. Yox, seçilibsə də bunu bir fərmanla imzalayacaq deyildi. Baxız, bu milyonlar kimə gedir belə? Mən bilmirəm. Mən bilmirəm, o hansı ki, müəyyən qohumları var, tək dairələrdən verirlər. Ağıllı olun, ağıllı olun. Sizin prezidentdə etdiyiniz xəyanətlərin hamısı açılacaqdır. Yalan danışmalarınız, prezidentin adına pul yığmaqlarınız, hamısını açıb qoyacağım. Əgər bizim partiyanın bu dərəcədə əxlaqsızcasına davransalar, çox pis nəticə verəcəkdir. Mən bunu açıq şəkildə deyim. Dözmüşük. 30 ildir gəncliyimi vermişəm bu yolda, dövlətçiliyin yolunda. 30 ildir. Mənim partiyamın üzvləri artıq mənim istifamı qoyurlar. Həbisəciyib, idarə eləyəmirsənsə çıx da, nə qədər sən bizi aldadıb gətirəşdən, qəyə bura? Bu partiyadır, burada yüzlərlə, millərlə insanlar var. 143 min üzvü var bunun. Özünüzdə görürsünüz, aparılan təbliğatları, təşviqatları, bizimkilərin apardığı təşviqatlar, bax, o bizlərin şey yapar. Sahib getmirlər, seçilərin əyğinə getmirlər. Qardaşım, nə istəyirsiniz? İstəyirsiniz ki, belə bir qlobal, bir çətin devirdə ermənilər bir tərəfdən, Avropa bir tərəfdən, Qərbin bizə sanksiyaların hədələməsi bir tərəfdən təzələnən ölkədə bir qeyri-demokratik mühit yaradasınız. Bu, avrınız olsun, çəkilin ki, əgər istəyirsinizsə bu dövlət başçısını, onun dediklərinin 10%-ına rəyat edin. Hələ mən istəmirəm, açmıram, kimlər rayonlara zənginib nə deyiblər? Yaxşı, rayonlar niyə demir ki, rayon rəhbərliyi niyə gəlib başını yolub töymür ki, ay respublika rəhbəri, bu Elşad Mirbəşir oğlundan ötəri Göygöl rayonunda vətəndaş müharibəsi düşəcəkdir. Rayon dalğalanır. Ölü diri söyüncü qoyurlar. Namus qeyrət də söyüncü qoyurlar. Bunu niyə gəlib demirlər? Niyə demirlər? Mən istəmirəm bu kövrək devirdə bu tərəfi, bu 5 milyon qərb Azərbaycanını qaldırsınlar dövlətinə. Mən bunu qətiyyən icazə vermərəm, imkan vermərəm. Özümü belə deyək, canımı qurban verirəm, amma mənim qardaşım İlham Əliyevə xəyanət edənə mən imkan vermərəm. Amma xəyanət edirlər. Açıq gözünüz görürsünüz, rayonlara keçmiş deputatları nə günə salırlar, hamısını qovalayırlar, yüzləri badoşdandır, bir də gəlir. Ay, nə istəyir sahib ola? Orada nə var? Orada da bu da rüşvət deyil, dağdasınız, nə parlament? Parlament siyasi meydandır. Qədər ki, siyasət dərdimizi çəkək də, ölkə prezidentinə arxı olaq, kömək olaq, dayaq olaq, o da sözü, dili uzun olsun, ermənilərin qabağına şərt Qarabağımız azad eləyək. Bəs eləyər də, bu əsdir, qutaraq da nə qədər yaltaqlıq eləyəcək. Hafiz bəy, siz də görüşlərdə yəqin bunu şahid olmuşsunuz ki, insanların sosial durumu çox ağır vəziyyətdədir, xüsusilə regionlarda. Və bəzi namizədlər bundan istifadə edərək, onlara müxtəlif ərzaqlar verərək, müxtəlif kiçik məbləğdə pullar verərək, bəzən də idarəçilik təzyiqi nəticəsində onları ələ almaq istəyirlər. Bu paylara, bu belə deyim, pullara sizin münasibətiniz? Bizə bunların hamısı seçki haqqında qanuna ziddir. Sən bu faqlardır. Məsələn, siz niyə regionlara deyirsiniz? İndi regionlar uzaqdır, belə də gözdən raxdır, yalan danışırlar ki, hər şey əladır, əladır öyle. Məsələn, baxın, elə bizim, məsələn, 10 sali Binəqədidən verilən deputatdan, namizətdən gedin sonra küçələrdə gəzmək mümkün deyil. Bizim Mavin İntiqam Məmmədov, bizim obisi Mavi Gönül xanımla bir yerdə gediblər. Madar hələ deyirlər ki, bir dəfə gəlməkdir. Nə qayır? Götürüb bir kilo adam ət göndərir. Bu təhqirdir, seçicini təhqirdir. Orada ona pul verir, buradan buna pul verir. Acə şəkilini də asmayıbdır. Qardaş, 82 yaşın var da, gel otur yerində. Və yaxud da ki, başqa yerlərdə.
Məsələn, bizim Göygöl dairəsində. O Turani də, o yapın o cinayətkarı, o icra başçısının birincidir, mavinidir. Gedir məktəb direktorlarını təzik göstərir, sikdən çıxardacaq. Müəllimələri, bələdiyyənin sədirlərini. Bizə yer vermirlər görüşümüzə. Hafız Hacıyevə deyirlər ki, çöldə keçir. Gidəm, mən Yeni Zodda, ondan sonra Zurnabadda, bütün kətlərdə çöldə qayanın maya üstə keçirmişəm. Amma baxın, o gedir oturur məktəbin direktorunun kabinetində, ya məktəbin zalında, ya da köbüsündə oturur, bununla görüş keçirir. Bunu görüşünə gələn kimdir? Belə deyək, məktəb direktorları, müəllimlər, onlar da bizə deyək, şahısın alın, bizi bu gəlib qorxuzu sizi çıxaracaq. Yaxşı, bu cür seçki mi olar? Bu cür yabırçılıq mı olar? Ona görə də biz sənətlərdir, biz bu dövləti qorumalıyıq, bu dövlət bizimdir. Hacı Madarlara nə var? 82 yaş var, bir gün var, sabah yoxdur. Yoxdur, o bizlər də həmçin elə. Orada ləyəqətli insanlar, misal, Vahid Əhmədov haqqında kim nə deyə bilər? Ən ləyəqətli insandır. Əhliman Əmrəsulam haqqında kim nə deyə bilər? Vaxtilə Heydər Əliyevin Moskvadan Azərbaycana gəlişində mən, Hafiz Hacıyev, Əhliman Əmrəsulanov, Kəmaləddin var idi, bizim Moskvada Vinzavodun direktoru mavini idi. Kaspolodovla da bacanaq idi. Bizlər əziyyət çəkirdik Moskvada. Haradaydı bunlar? Bunlara kim nə deyə bilər? Heç kim. Amma kimsə deyə, mən Frankiyasın katibəsi olmuşam, mən parlamentdə olmalıyam. Qardaş, bu nə yanaşmadır? Bu prezidentə niyə? Bunu baş qaxıncı. Prezidentin yanına girən adamlar hamısı yalan danışırlar. Elə bizi birinci dairədən, Mirbəşirin, o Eşadın. Bu Eşad kimdir? Nə mətatlı adamdır? Bunun dədəsi bu kişinin şəklini cırıb yandırıbdır. Yəni Azərbaycan partiyası. Siz ulu öndərimiz Heydər Əliyevin qədrini bilməsəniz də, biz onun şəklini cıranı müasir müsavat partiyası imkan verməyəcək. Bu da 9-u qutardı, sonra nə qaraşdınız? Sonra bu partiyanın hansı dildə danışaşdınız? Nə eləşdiniz bizə? Tutasınız, öldürəsiniz bizi, eləyəməşdiniz. Tariximiz var, keçmişimiz var. 4 dəfə prezidentin namizəd olmuş Hafiz Hacıyev. Nə var? Nə, gəlin öldürün məni. Sonra xoşunuza gəlir, gəlin sığınacaq, alın, gəlin xaricdə oturun. Yəni, bu cür biabırçılıq ölkə prezidentinin apardığı siyasi islahatlara qarşı olan bir işdir. Mən buna imkan verəmərəm. Açıq mən sizə deyim, mən qardaşım İlham Əliyevə gələcək hər hansı bir zərbə dəyəcəksə orada məni görəcəklər. Düzdür, mənim üçün imicimə də bu zərbədir. Hamı mənə söyür, hamı məni təhqir eləyir. Hamı deyir ki, bax, bu gördüm. Sənə bir dənə partiyana bir dənə qoymurlar, nağdır, real seçilən adamı da qoymurlar. Amma deyir ki, sən Heydər Əliyevə xəyanət edən adamların hamısını parlamentə yığırlar. Bu, xalqın gözünün qabağında olandır, bu Göygöl cəmatının gözünün qabağında olandır. Bu, daş yəsəndə, belə bəyək, Qərb Azərbaycandan gəlib məşkunlaşanların gözünün qarşısında olan işlərdir. Bunu Hafiz Hacıyevin fantaziyası deyil, Hafiz Hacıyevin yeni kəşfi deyil. Bu, kəşf deyil. Amma bu, xalqın gözünün qarşısında. Niyə buna reaksiya vermirlər? Hörmətli Yeni Azərbaycan Partiyasının üzvləri. Hafiz Hacıyev bu Xanlar cəmatının, Daşəsən cəmatının 99% səsi, bax, bu səsə gedin rayonda baxın. Bu səsə rayonda ləbbər salıblar. Ora gedirlər, bura. Cəmat qalıb pis vəziyyət. Cəmat ölü diri söyüncü qoyub. Namus qeyrət söyüncü qoyubdur. Bunu görmürlər, görürlər. Hafiz bəy, bilirik ki, Azərbaycanın müxalif partiyaların maddi vəziyyəti çox aşağı səviyyədədir və eyni zamanda bu çoxluq təşkil edən müstəqil namizədlərdə də eyni vəziyyətdir. İctimai televiziya elə bir şərtlər qoyub, elə bir qiymətlər qoyub ki, hətta bu, belə deyim, ən yüksək səviyyədə olan, maddi durumu olan insanların belə cibinə uyğun deyil. Bu qiymətlər bir dəqiqəsi 3900 manat olan efir vaxtına sizin münasibətiniz? Valla, belə bir abırçılıq dünyada heç orada yoxdur. Mən nəyim var ki, mən aparam bir dəqiqə, ağzım açsam, imam üç mün pul verəm. Bu, seçicilərlə xalq arasında olan ünsiyyətin qurulmaması deməkdir. Bunu xaric də görür, daxil də görür. Bu cür bir abırçılıq. İctimai televiziya, ictimai deyirik də, xalqın bizim o belə də vergi ilə bizim hesabımıza yaşayan televiziya. Niyə bizi buraxmırlar? Niyə buraxmırlar? Biz sən nədir? Bunu bütün dünya görür. Dünya o dünya deyil, vəziyyət gərgindir. Mən istəyirəm bu, odun üstünə su tökəm. Amma bəzilər deyək ki, odun üstünə gətirin, benzin tökək. Nəyə, kim verəcəkdir? Görürsünüz mü, bir dənə namizə keçsin ictimai televiziyada çıxış eləsin? Yox. Yəni, bu baxımdan, bilsən necədir, mən çox təəssüf keçirirəm. Açıq deyim, ürək ağrısı keçirirəm. Mən çox peşmanam. Açıq mən sizə deyim, əgər bu səfər Hafiz Hacıyevin real səsini, əgər aparıb bir dənə Heydər Əliyevin şəkilini cıranın balasına veriləcəksə, Hafiz Hacıyev çox ciddi qərarlar, partiya ciddi qərarlar qəbul etmək məcburiyyətində qalacaqdır.
Yəni bu partiya mənim dədəmin partiyasıdır. Bu bir Hafsaciyevdən. Burada siyasi şura var. 140 min üzvü var ya bunun. Bunun ümitsizliyə qapatmağa dəyməz. Burada söhbət, biz nə eləmişik? Biz bu dövlətçiliyi müdafiə eləməkdən başqa bizim də elədiyimizə baxın. Yenə Azərbaycan partiyasının digər üzvlərinin elədiyinə baxın. Burada da tutulu gəldidir. Ağ istafada tutulanlar kim idi? İcra başçısı, Yenə Azərbaycan partiyasının sədri. Şeydəki kim idi? Yevlaqdakı. Başqası 6000 vəsiqəni cibinə qoydu, kaçmaz. Elə qaçdı cənab prezidentin dediyi sözləri deyirik. Ha, yaxşı canım, bu prezident dediyindən heç olmasa 10%-ını əməl eləyəndə. Nədir, nə qədər qohumlarımızı dürtüşürəkdiniz ora burayı? Nətər olur ki, başqa dairədə prezident aparatının şöbə müdürünün birinin qohumu gedir, dairənin dadını demək istəmirəm. Orada təhk edir. Mənə gətirib 14 dənə mənim dairəmdə namizəd var. 14-də, 15-dir, bilmirəm nə qədərdir. Nə qədər, belə deyək, pampis satan, nə biləm, semişka satan hamısı gəlib orada o çərətə düzülüb. Biri deyir ki, gedir Bakıdan mən məsələmi həll edirəm. Kimlə həll edibsiniz? Biri düşübdür, birinin, belə deyək, Gəncədə Nikolay Qızılı yığır ki, filan kəsə. Bu cür, yəni, bunu xalq danışır. Bunu mən danışmıram, Muhafizəciyev danışmır. Bunu Azərbaycan xalqı bıçaqçı ayaq üstədir. Ona görə də mən istəməzdim ki, bu cür hallara yol verəsin. Qoyun xalq kimi seçsin də. Hafizəciyevə Büyülxanlar rayonu, Göldaşkəsən, Göldaşkəsən seçiciləri etimad göstərirsə, bu sizin fəxrinizdir. Bu partiya sizin həmişə sizdən ötəri həyatını qorur da, bu partiyanın üzvləri. Bu partiyanın üzvləri 2003-cü ildə mənim mavinim İntiqam Məmmədov Əxliyev öldürdülər. Rabitə Nazirinin qarşısında o talpa gedəndə. Onda biz çıxdıq qapışlarına. Onda mənim çox hörmət elədiyim Əli Hüseynov bizi zorla aradan çıxdıq getdik. Bayılda restoran var idi. Onun içindən zorla aradan çıxartdılar, bizi apardılar. Başımızı kəsirdilər. Yadınıza gələr də 2003-cü ildə azadlıq meydanına talpanın getməsi, orada ölən uşaq. Onda Hafsaciyev idi qabaqda. İndi gəlib hamısı hazır istəyirlər ki, biz nə istəyirik, qardaş? Sizdən vəzifəsat istəmirik ki. Yaxşı vəzifə vermişsiniz, çox sağ olun, minnətdarıq. Aparın, verin o xəyanət edənlərə, onların balalarına. Onların balalarına. Bizim adamımız yoxdur, prezident aparanda gedər kimisə deyək ki, bizə xahiş edir. Bizim yoxdur. Heç olmasa qoyun xalqımızın səsini alaq, bu partiyamız parlament partiyası olsun. Avropada, Qərbdə mübarizə aparaq bu Azərbaycanın bugünkü durumuna qarşı, ermənilərlə birləşən qüvvələrə qarşı mübarizə aparaq. Siz niyə bu qədər ədalət istəyirsiniz? Niyə saxtakarlıq eləmək istəyirsiniz? Hafiz bəy, bir çox icra başçılarının, ümumiyyətlə, namizədlərinin, əlbəttə ki, hakimiyyətin namizədlərinin, iqtidar namizədlərinin yanında görürük kampaniyalar çərçivəsində. Təbii ki, bu qeyri-qanunidir. Bunların münasibətiniz, məsələn, Rövnə Qabdullayev özünü namizədin yanında göstərək sanki bir mesaj verir. Mərhum Yavər Camalovun oğlu Rəşad Camalov icra başçısı ilə Şirvanda görsənir ki, bu sanki bir mesajdır. Sizcə bu nə dərəcədə doğrudur və nəyə görə MSK Nəzarət Panel buna heç bir tədbir görmür? Bilsən, görməyəcək də. Mən o dairələri hələ demirəm. Öz dairəmdən deyirəm. Mən o Yapın sədri Turani ilə bir-iki dəfə telefonla danışdım. Mən özünə qəti xəbərdarladım, Turani, sən Yapın burada sədrisən, icra hakimiyyətinin birinci mavinisən. Sən onun yanına düşüb gedəndə gedirsən, xalqı aldadırsan, xalqı təhqir edirsən, qorxuzursan ki, bax, buna səs verməlisiniz. Bu, prezidentin bu son etdiyi islahatların əksinə getmək kimi şeydir. Mən özüm telefonla, istəyirsiniz, bax, sizin yanınızda telefonla danışım, mikrofonu qoyum. Deyir ki, biz belə bilirik. Məni kim adama deyir ki, biz belə bilirik. Mən də çıxardım bunun oğlunun arxamanı, özünün avara, cinayətkar olmasını ortaya qondu. Abi, sadəcə danış. Nə, abi, nə eləməliyəm? Yəni, bu ədalətsizlikdir. Və yaxud da siz dediyiniz o yoldaşların gedib kiminsə yanında durub mesaj verməsi ki, bu olmalıdır. Bu seçki haqqında qanuna ziddir. Bir dənə müxalif partiyanın lideri, sədrləri danışırmı ki, ölkədə bu vəziyyət qaranıbdır? Niyə hər şey Hafsaciyev deməlidir? Ona görə də bilsə nətərdir, bu yol verilməz hallardır. Yəni, bunların hamısı seçkini pozmaq deməkdir. Yaxşı, ayın 9-undan sonra nə olacaqdır? Belə götürdü. 9-undan sonra nə deyiləcəkdir? Yaxşı, biz sakit oturmalıyıq. Ağzımıza bəlkə skoç bağlayıq. Bu partiyadır. Yenə təkrarım, mənim 5 dənə namizədim var. Yəni, bunun biri layiq deyil. Bax, budur məsələ. Ona görə də mən bütün Azərbaycan xalqına, Göygöl, Daşkəsən seçkilərinin üzvlərinə müraciət edirəm. Deyirəm ki, ruhdan düşməyin.
Axıra qədər mübarizə aparacaq. Göygöl cəmatına çox sağ ol deyirəm ki, ölü diri, namus qeyrət söyüncü qoyubsunuz. Elə o sözün üstündə də dayanın və axıra qədər də durun və mən də sizlə bir yerdəyəm. Axıra qədər də gedəsiyi səslərimizi də qoruyasıyıq. Nə olacaq da sonradan hər halda birgə qərar qəbul edəcək. Və Azərbaycan xalqına mənim müraciətim. Əziz xalqım, haqqın yanında olun. Ədalətsizin yanında olmayın. Ölkəmizin vəziyyəti ağırdır. Dağlıq Qarabağ artıq əlimizdən getmək ərəfəsində ermənilər artıq bizə qarşı çox böyük ideoloji bir müharibə aparır. Özünüz gördüyünüz Avropa Şurasında hansı qərar qəbul edildi? ATƏT-in açdığı, belə deyək, yaydığı bəyanatı gördünüz. Siz fikirləşin, ayılmaq zamanıdır. Qabaq zaman o zaman deyil. Ona görə də mən Göygöl cəmatından çox razıyam, minnətdaram. İndi özüm də qayıdıram. Sabah da görüşlərim var. O görüşləri davam eləyəcək və hər halda imkan verməyəcək ki, Heydər Əliyevin şəkilini cıran, Heydər Əliyevi təhqir eləyən və onun ermənilərlə dostluq eləyən oğlunu gətsin Gündüz müəllim, prezident aparatında işləyən şöbə müdürü, Gündüz müəllimin tələbə yoldaşı gətsin Göygöl rayonundan deputat olsun. Bunu görəməyəcəksiniz, bunu yuxuda görəşdiniz, görün. Sonrasına Allah qoysa baxarıq. Sağ olun olsun. Təşəkkür edirəm Hafiz bəy, sizə seçkilərdə uğurlar arzulayıram. Çox sağ olun. Sağ olun, təşəkkür edirəm. Bugünü bu qədər əziz tamaşaçılar, xatırladım ki, verilişimizin bugünkü qonağı 101 saylı Göygöl Daşkəsən seçki dairəsindən deputatlığa namizəd, müasir müsavat partiyasının sədri Hafiz Hacıyev idi. Sağ olun, salamat qalın.